Salam, mənim Kitay eski bacım. Çox şadam ki, məni benim paytaxtı Kitayda belə qarşıladınız. Çox məmnunam. Gəlmədən öncə kadrda da gördüyünüz kimi sizin prezidentlə adım da yadımda saxlaya bilmədim. Ondan görüşdüm. Biraz belə alışveriş məsələləri ilə bağlı qərara gəldik. Ona dedim ki, bizə pua sata bilərsiniz. Dedi, Paşik, pua yox, cüva sata bilərik. Dedim, cüva nədir? Dedi ki, cüva günəş enerjisindən tutan aparatdır. Dedim, onu zapravkada zada doldurmaq olur. Dedi, yox, günəş enerjisindən işləyir. Sadəcə bunu gərək belə uçduğu yerdə günəş batdı, pua da batdı. Yəni, düşür yerə. Səmimi söhbət etdik tariximiz haqqında. Dedim, sizin tarixinizlə bizim tarix eynidir. Sizdə mallar fiktivlidir, bizdə də xəyallar eyni. Bax, belə.